İstirahət günü Lənkəranda 3-cü Çay Çəlti Sitrus Festivalı keçirilib. Artıq ənənə halını alan tədbir Heydər Əliyev Xatirə Parkında təşkil olunub. Festival Lənkəran Şəhər İcra Hakimiyyəti və Regional İnkişaf İctimai Birliyinin birgə təşkilatçılığı ilə baş tutub. 3-cü Çay Çəlti Sitrus Festivalı artıq Lənkəranda səhər saatlarından başlayıb və Heydər Əliyev Xatirə Parkında burada 40-dan çox pavilyon nümayiş olunacaq. Hər kəs özünün nümayişini həm yerli, həm də uzaqdan gələn qonaqlara təqdim edəcəklər. Festivalda dövlət və hökumət, həmçinin xarici ölkələrin respublikamızdakı səfirliklərinin nümayəndələri, Milli Məclisin deputatları, tanınmış elm adamları, mədəniyyət xadimləri, şəhər sakinləri, yerli və xarici turistlər iştirak edirdilər. Parkın giriş hissəsində simvolik qala darvazasının önündə festivalın açılış mərasimi keçirilib. Mərasimdə çıxış edən Lənkəran Şəhər İcra Hakimiyyətinin başçısı Talih Qaraşov Lənkəranlıları və şəhərin qonaqlarını festivalın keçirilməsi münasibəti ilə təbrik edərək, ötən bir il ərzində rayonda çayçılıq, çəltikçilik və sitrusçuluq əsində qazanılmış uğurlardan danışdı. Sonra festival iştirakçıları parkın ərazisində quraşdırılmış müxtəlif çadır pavilyonlarda 100-ə yaxın stend və sərgi tumbasında çay, çəltik, sitrus meyvələrindən hazırlanmış müxtəlif kompozisiyalarla milli mətbəx, el sənətkarlığı nümunələri ilə tanış olublar. Mən şadam və minnətdaram ki, məni Lənkərana qonaq kimi dəvət ediblər. Burada mənim üçün maraqlısı odur ki, bizdə Çexiyada düyü, sitrus və çay məhsulları bitmir. Mən belə düşünürəm ki, Lənkəran çayı dünyada ən yaxşı çaydır. Belə festivala dəvət aldığıma görə hamıya minnətdaram. Çox sevinci aldı ki, xurma festivalından sonra, nar festivalından sonra indi belə bir gözəl festival keçirilir, əlbəttə ki. 3-cü ildir artıq, mənə də dəvət edirlər. Həm insanlar üçün maraqlıdır, həm bizlər üçün, qonaqlar üçün. Hər kəsə əlbəttə ki, təbrik edirəm. Bəzəkli vitrinlərdə Lənkəranda istehsal olunan çay, çəltik, sitrus, digər növ ərzaq və sənaye məhsulları, xalq sənətkarlığı nümunələri nümayiş etdirilib. Yerli müəssisələr, fermerlər, turizm obyektləri tərəfindən iştirakçılar üçün təbii çay və müxtəlif şirniyyatlardan, çərəzlərdən ibarət çay dəstgahı təşkil olunub. Bizim çayımız əllə yığılır, təbii sürətdə soluqdurulur, fermentasiyadan keçir, sonra peşdən çıxandan sonra bişirilir, çıxır. Bizim çayımız ən keyfiyyətli çaydır. Moskvadan gəlmişik. Çox şadam ki, bu gözəl festivalda iştirak edirəm. Artıq üçüncü dəfədir ki, Lənkəranda festivalda oluram. Bu festival haqqında çox eşitmişdim. Bugün öz gözlərimlə şahid oldum. Sadəcə çox gözəl, maraqlı tədbirdir. Belə böyük tədbiri təşkil etdiklərinə görə təbrik edirəm. Mətbəx sərgisinin sonunda balaca uşaqların nəvələr folklor rəqs qrupu, Lənkəran şəhər 9 saylı körpələr evi uşaq bağçasının fidanları, Lənkəranın folklorunu, qədim adət ənənəsini, mətbəxini gələn qonaqlara nümayiş etdiriblər. Gün boyu davam edən festivalda rayonun bədii fəaliyyət kollektivləri maraqlı proqramla çıxış edib, gənclərin və idmançıların iştirakı ilə intellektual, əyləncəli proqramlar nümayiş etdirildi. Pərvanə Əliyeva, Nurani Əliyeva, Eldəniz Qurbanov, Ölkə Xəbər, Lənkəran.